bəlkə də İranın son 20 ildə belə önəmli seçicisi olmayıb. Əlbəttə ki, hamı fərqindədir ki, İranda real olaraq lider, ali dini rəhbərdir, Xamneyidir. Prezident seçkiləri ona görə də bu qədər intriqiya, marağa səbəb olmayıb son illərdə. Amma bu dəfəki seçki fərqli. Nə ilə bağlıdır bu fərqlilik? Onunla bağlıdır ki, indi İranın özünün vəziyyəti çox unikaldır. Bütün əvvəlki zamanlardan fərqlənir. Nədə bu ifadə olunur? 1. İran, İsrail və Qərb qarşı durması özünün o maksimum pikinə yaxınlaşır. Baxın, İranın o proksi qüvvələrindən biri olan Həmas faktiki sıradan çıxarılır. O, indi siyasi qüvvə kimi ola bilsin ki, qalacaq təsiri, o partizan müqaviməti də aparır Qəzzada. Amma böyük hərbi güc kimi onun imkanları tükənilir. Bu, İsraillə 7 oktyabrdan başladılmış savaşın nəticəsində. Və İran əslində öz maraqlarına görə düz eləyib bu münaqişəyə, bu müharibəyə girmədi. Oradan qaldı salamat, amma bir müttəfiqini de facto içirdi. Husilərin də vəziyyəti yaxşı deyil. Orada deməli, Amerika, İngilis və digər müttəfiq qüvvələri Husilərin demək əsas strateji hərbi gücünü sarsıtmaqla məşğuldur. Onları demək olar ki, lokallaşdırıblar. İndi qarşıda Hizbullahla İsrailin qarşı durması gözlənilir. Və bu İran üçün çox çətin seçim olacaq. Deməli, burada bu situasiyada İran nə etməlidir? O biri tərəfdən İranın daxilində gərginliyi çox, həddindən artıq çox pik həddə qalxıb. Ötən bir ilin ərzində o ixtişaşlar, müqavimət, demokratiya uğrunda mübarizə, hüquqlar uğrunda mübarizə və əks tərəfdən də repressiyalar, yüzlərlə insanın öldürülməsi, xalqın əhəmiyyətli hissəsi ilə hakimiyyət arasında körpülərin yandırılması, bu da yeni bir situasiyadır və nəhayət ali dini liderin yaşının çox olması, 85 yaşının olması, görürsünüz indi Bidenin 81 yaşı ciddi müzakirələrə səbəb olur və ABŞ-da müəyyən bir qeyri-müəyyənliyə gətirib çıxardır. Burada da ali dini liderin yaşının çox olması müəyyən bir gələcəklə bağlı bədgümanlar yaradır. Deməli, bu situasiyaya görə indi keçirilən prezident seçkiləri çox önəmlidir. Və mən ötən bizim proqramımız da seçkidən əvvələ təsadüf edirdi, biz nəticələri bilmirdik, amma bizim hörmətli izləyicilər xatırlayarlarsa, o zaman mən deyirdim ki, Məsud Pezeşkiyanın bu seçkidə iştirakı özü İranda bir inqilabi vəziyyət yaradacaq, yeni situasiya yaradacaq. Artıq nə ilə nəticələnməyindən asılı olmayaraq və o zamana qədər açığı sosioloji sorğularda 24%-dən artıq Pezeşkiyana səs verilmirdi, amma Məsud Pezeşkiyan sürpriz elədi 43% səsinə birincisi olaraq, deməli, birinci tur başa vurdu. O zaman hələ bu bilinmirdi. Amma biz o zaman qeyd elədik ki, bu ola bilər ki, hətta İranda hakimiyyət dəyişikliyinə də gətirib çıxarsın. Əlbəttə ki, İranda bizə baxanda bunu da demək lazımdır. Görün, biz nə gündəyik? Çox yazıb bizə. Hətta İranda belə bizə baxanda seçki var. Əlbəttə ki, tam azad seçki deyil. Çox qüvvətli namizədləri seçkiyə buraxmaya bilirlər. Amma artıq buraxılan namizədlərin arasında müəyyən bir yarış var, seçki qutusu var, səslərin sayılması var, rəqabət mühiti var, debat var. Və ona görə də mən əlbəttə ki, İran xalqının rolunu seçkilərdə aşağı salmaq istəmirəm. Əlbəttə ki, səs vermə çox önəmlidir. Amma əlbəttə ki, İran kimi ölkələrdə mən gözləmirəm ki, hələ də hakimiyyətin çox iplərini əlində saxlamış ali dini liderin başının üzərindən onun istəmədiyi biri gəlib prezident seçilə biləcək. Ona görə də biz sabah bir çox gerçəkləri biləcəyik. Nədən ibarətdir bu gerçəklər? Məsud Pezeşkiyan nəyə görə seçkiyə buraxılıb? Onu buraxmaya bilərdilər. Əgər Əli Laricani kimi adamı buraxmadılarsa seçkiyə, uzun müddət İran parlamentinin sədri olmuş, çox böyük İranda nüfuzu olan bir siyasətçidir, yaxud keçmiş Prezident Əhməd Nicatı seçkiyə buraxmadılarsa, Pezeşkiyan da buraxılmaya bilərdi, çünki onun prinsipcə Türk fraksiyasının yaradıcısı olduğu bilinirdi. İndi o tez-tez hallandırılan onun bir videosunu yayırlar ki, deyir ki, mən Türkəm, Türk olmağımdan fəxr edirəm, evimdə ailəmlə Türkcə danışıram, uşaqlarımı heç əvvəlcə qoymadım Farsı öyrənməyə ki, onu məktəbdə öyrənələr, əvvəl Türk dilini öyrənsinlər. Deməli, bu əvvəldən deyib bunu. Yəni, bu kampaniya dövründə də deməyib bunu Məsud Pezeşkiyan. Yəni, bunu seçkiyə buraxanda bilirdilər ki, bu müəyyən qədər Türk milli kimliyi, Azərbaycan Türk milli kimliyini açıq ifadə edən bir adamdır. Bunun şərti olaraq islahatçılara yaxın olduğu bilinirdi. Bu da bilinirdi. Amma bunu seçkiyə buraxdılar və iki versiya vardı ki, bu seçkiyə buraxılıb ki,
Sistem həddindən artıq xalqdan qopur və ildən ilə seçkiyə gələnlərin sayı azalır. Bunu seçkiyə buraxıblar ki, iştirakçılıq səviyyəsi artsın, maraq yaransın seçkiyə, bir variantdır. İkinci variant isə İranın ətrafında sıxlaşmış o həlqələr ki var, İran üçün çox çətin olacaq. Həm İsrail, deməli, Hizbullah savaşı İran üçün çətin seçim olacaq. İran neyə necə o situasiyada savaşa girəcəkmi? Ağır, deməli, fəsadlar olacaq. Girməyəcək, İran üçün yenə ağır itkilər olacaq. Nüvə silahından tutaq ki, imtina eləməyəcəksə, məsələn, Səid Cəlilinin xətti birbaşa o nüvə silahından imtina eləməmək xəttidir. O sərt konservativ xətt. O xətt qalib gələcəksə, əlbəttə ki, ABŞ başda olmaqla dünya birliyində İranın nüvə silahı əldə eləməsinə imkan verməyəcək. Artıq bu məsələ böyüyür, İsraili də aşır. Yəni İsrail məsələsi olmur. Artıq ABŞ, Avropa ölkələri, NATO imkan verməyəcək ki, İranın nüvə silahı olsun və bu da yeni bir İranın ətrafında savaş ehtimalı yaradır. Bunların hamısından yayınmaqdan ötürü mümkündür ki, əgər İran rəhbərliyində olan adamlar soyuqqanlı düşünüb, pragmatik düşünüb, İranı həmin bax bu gözlənilən böyük savaşlardan, dağıntılardan və nəticə itibarilə məğlubiyyətlərdən xilas eləmək haqqında düşünürlərsə və yəqin ki, düşünürlər, mən mümkün hesab edirəm ki, İranın ali dini lideri məqsədyönlü şəkildə şans yarada bilər ki, Məsud Pezeşkiyan seçilsin İranın prezidenti və o bəyan elədiyi kimi İranı Rusiya-Çin ittifaqından ayırıb müstəqil siyasətə gətirsin və qərblə dialoq yaratsın. Qərblə dialoq yaradıb tədricən nüvə anlaşması əldə eləsin, elə bir anlaşma əldə eləsin ki, sanksiyalardan İran yayılsın və İranın inkişafının önü açılsın. Yəni, hərbi məğlubiyyət, iqtisadi blokada, embargolar əvəzinə İranın dünyaya açılması, konfrontasiyalardan imtina, bir siyasətə həyata keçirilsin və bunu İran məğlub olaraq məcbur olmadan prezidenti dəyişməklə həyata keçirsin. Adı olacaq ki, İran xalqı yeni prezident seçdi və görürsünüz, bu da bizim daxili demokratiyamız, bəyənmirsiniz bizim demokratiyamızı, amma İran xalqı prezident seçdi, yeni prezidentin də siyasi kursu belədir ki, Qərblə dil tapmaq lazımdır, konfrontasiyadan yayınmaq lazımdır, biz Rusiya siyasətinin girovuna çevrilməməliyik, İranın öz milli maraqlarından çıxış eləməliyik, biz elmin, texnologiyanın, iqtisadi qüdrətin olduğu ölkələrlə konfrontasiya getməməliyik, İranı yeni bir savaşa salmamalıyıq. Bu siyasi xəttdə yaşıl işıq yandırılsa, deməli ki, burada İranı idarə edən şəxslərin, ilk növbədə təbii ki, ali dini liderin özünün istəyi olacaq. Çünki İranda vəziyyət elədir ki, seçkilərdə də səs fərqi də çox böyük deyil, söhbət 5-6%-lik fərqdən gedir. Yəni ona təsir eləmək imkanları var belə qapalı ölkələrdə. Əgər doğrudan da istəməsələr Məsud Pezeşkiyanı buraxmağa, demək prezidentliyə, hansı ki o konservativ mühafizəkar çevrələr istəmirlər, onlar birləşirlər. Hamısı birləşirlər və riyazi hesablamı ilə saysaq, demək, digər mühafizəkar namizədlərin də səsini toplasan Səid Cəlilinin səsinin üzərinə onlar seçilmiş, onlar üstün sayılır. Amma burada riyaziyyat işləmir. Bu elə məsələ deyil. Çünki həmin o mühafizəkar namizədlərin öz aralarında da böyük münaqişələr var, konfliktlər var və onların səsləri avtomatik üst-üstə gəlməyəcək. Və burada Məsud Pezeşkiyanı indiyə qədər yaratdığı böyük bir zəlzələ effekti verən bir dəyişiklik var. Bu barədə danışmaq lazımdır. Bu nədir bu dəyişiklik? 1. Məsud Pezeşkiyan bu seçki kampaniyasında özünün türk milli kimliyini uca səslə ifadə eləməklə Azərbaycanda, Cənubi Azərbaycanda keçirilən seçki mitinglərində türk milli şüarları səsləndirməklə, yəni Azərbaycan türklərindən söhbət gedir də, orada daha çox məhz türk tanımı ilə tanınırlar, bizim Azərbaycan türkləri. Deməli, orada, məsələn, təsəvvür edin, seçki mitingləri hansı şüarla keçir? Azərbaycan oyaqdır, öz oğluna dayaqdır. Yəni, Azərbaycana məxsusluğu Məsud Pezeşkiyanın. Məsud Pezeşkiyanın özünün açıq mətindən bunun deməsi ki, bəli, mən fəxr edirəm öz milli kimliyimlə və deməli, bunu mən gizlətmirəm. Açıq bunu ifadə eləməsi. Bunlar hamısı Azərbaycanlıları, Cənubi Azərbaycanlıları səfərbər edib, onlara bir enerji verib. Cənubi Azərbaycan şəhərlərindən, vilayətlərindən Məsud Pezeşkiyan çox böyük səs alıb.
Təsəvvür edin ki, məsələn, Ərdəbildən 77% səs alıb. Bu çox böyük bir rəqəmdir. Bu milli oyanışın əlamətidir. Eləcə də deməli Azərbaycanın Təbriz, deməli Urmiya, digər vilayətlərindən hər yerdən Məsud Pezeşkiyan çox yüksək səs alıb. Demək olar ki, aldığı səsin 3 milyondan artığını, 10 milyon səs alıb, 10 milyondan artıq, onun 3 milyondan artığı məhz Azərbaycanın kompakt Azərbaycanlıları yaşadığı vilayətlərdir. Çünki Azərbaycanlılar hər yerdə yaşayırlar. Elə Tehranda milyonlarla Azərbaycanlı var. Onları saymaq imkanı yoxdur. Amma kompakt Azərbaycanlıların yaşadığı vilayətlərdən elə bütün aldığı səslərin 30%-dən artığını oradan alıb. Yəni, Azərbaycan türkləri siyasi faktor olaraq İran siyasətinə qayıtdılar. Yəni, əvvəldə var idilər. Amma indi qayıtdılar. Çünki İranın rəsmi ideologiyası ümmətçilikdir, dini birlik üzərində qurulub. Xüsusilə də məzhəb birliyi üzərində qurulub. Şiəçilik milli mənsubiyyətin önünə keçib. Və belə bir ölkədə, belə bir mühafizəkar ölkədə, dinin, məzhəbin bu qədər qüdrətli olduğu ölkədə milli kimliklə milyonlarla insanın bir araya gəlməsi İranda yeni situasiya yaradır. Baxın, Cənubi Azərbaycanın bağlı çoxsaylı təşkilatları var. Çoxsaylı təşkilatlar var və yəqin ki, Azərbaycanda o milli kimliyin oyanışında onların hamısının hələnin bir qədər töhfələri var. Amma indi birdən-birə İranın daxilində baş verən proses, Məsud Pezeşkiyanın bu seçki kampaniyasındakı mesajları, onun o milli kimliyini önə sürməsi, onu gizlətməməsi, onunla fəxr eləməsi və kampaniyasında elə vurması birdən-birə milyonlarla Azərbaycanın o milli identikliyini formalaşmasına təkan verdi. Yəni, hətta o mühafizəkar kəsimdən, İran dövlətinə bağlı olan bürokratik kəsimdən, yəni uzun müddət də orada vəzifələrdə olan, imkanlı olan kəsim ki, elitası, İran dövlətinin elitasının içində artıq milli kimlik üstünlük qazanmağa başladı. Baxın, Məsud Pezeşkiyanın bu seçki kampaniyasındakı performansı bunu yaratdı. Bu bir. İkincisi, bəli, Məsud Pezeşkiyanın bu kampaniyası İran islahatçılarını təzədən reabilitasiya elədi. İslahatçılar gözdən düşmüşdülər. Çünki iki dəfə prezident seçib İranda ciddi dəyişikliyə nail ola bilməmişdilər. Və o cümlədən son xalq ixtişaşları zamanı ciddi bir alternativ ortaya qoya bilməmişdilər. Və onlar da, elə deyək də, demoralizə olmuşdular, zəifləmişdilər. İndi İranın islahatçıları da bir qüvvə olaraq çıxdılar ortalığa və faktiki seçkilərin birinci turunu islahatçıların namizədi Məsud Pezeşkiyan 43%-lə birinci olaraq başa vurub. Nə baş verəcəyini biz seçkilərin nəticəsindən sonra dəqiq biləcəyik. Amma nələr təsir eləyəcək seçkilərin ikinci turuna? Öncədən deyim ki, Məsud Pezeşkiyanın səsini artırmasına çox böyük potensial var. Yəni, birinci turda aldığı 43%-i 50%-in üstünə daşımaq üçün çox böyük potensial var. Haradadır bu potensial? İlk növbədə Cənubi Azərbaycanlıların seçkiyə gəlməyən hissəsinin seçkiyə gəlməsində. Baxın, İranda hətta bu qədər intriqadan, bu qədər rəqabətdən sonra da prezident seçkilərində 40%-in də altında, 38.8% seçici iştirak edib seçkilərdə. Yəni, hələ bu qədər rəqabətdən sonra da ölkə seçicilərinin 60%-i seçkiyə gəlmir. İndi o 60%-in 3-4%-i əlavə cəlb olunsa prosesə Pezeşkiyan tərəfdən, bu da bizim deməli, Azərbaycanlı soydaşlarımızdan ilk növbədə gedir, burada böyük bir rezerv var. Yəni, o çatışmayan 7%-i düzəltmək üçün ilk növbədə birinci turda seçkiyə gəlməyən insanların bir hissəsini seçkiyə gətirməyə inandırmaq lazımdır. Çünki seçkiyə gəlməyənlər ümumiyyətlə sistemə inanmayanlardır. Bu sistemlə heç nə mümkün deyil, bu rejimlə heç nə mümkün deyil deyib əlini üzmüş insanlardır. İndi onlara müəyyən mesajlar verib, onlara inandırmaq olar ki, görürsünüz, biz mümkün olmayanı mümkün eləyirik. Gəlin, kömək eləyin və mümkün olsun. Əgər bunu eləyə bilsə, orada böyük bir rezerv var. İkinci rezerv, deməli, ondan ibarətdir ki, təkcə Azərbaycan türkləri yox. Deməli, İranın daxilində islahat istəyənlər və xüsusilə də digər milli azlıqlar, məsələn, Məsud Pezeşkiyan kürdlərdən də yaxşı səs alıb, başqa milli azlıqlardan da yaxşı səs alıb. Onların da içində artıra bilər, deməli, səslərini. Və həmin o islahatçıların içində, xüsusən İran qadınları ilə bağlı, daha aydın mövqe ortalığa qoymaqla, gənclərlə bağlı, ümumiyyətlə, repressiyalarla bağlı, biraz rejimi yumşaldacağı ilə bağlı. Əlbəttə ki,
Aydındır, bunu hamı başa düşməlidir ki, Məsud Pezeşiyan orada yuxarıdan inqilab eləyə biləsi adam deyil, xüsusən də hələ seçilmədiyi halda. Orada rejim çox sərtdir, bütün demək həll edici iplər hamısı ali dini rəhbərin əlindədir, çox mühafizəkar institutlar, çevrələr var. Yəni belə asan deyil ki, demək gəlib orada inqilabi çağırışlar eləyib, İranı bir andaca bu boyda qoskoca dövləti bir namizət dəyişsin. Xüsusilə də, belə deyək də, rəsmən dövlətdə birinci olmayan, təəssüf ki, belə deyəndə orada mübahisələr var, kim çoxdur, farslar çoxdur, türklər çoxdur. Amma hər halda İran deməli, daha çox farsların dominant olduğu, fars dilinin, fars mədəniyyətinin dominant olduğu bir ölkədir və türk kimliyi ilə gəlib orada böyük bir inqilab eləmək, hamıya qarşı eyni vaxtda savaşmaq və hamını eyni vaxtda məğlub eləmək əlbəttə ki, çətin, bəlkə də qeyri-mümkün olan bir şeydir. Ona görə də, əgər islahatçılıq xətti qabardılsa, xüsusilə də rejimdən çox küskün olan, çox bədbin olan, qadınların həyatını yüngülləşdirməklə bağlı, qadın haqları ilə bağlı müəyyən mesajlar verilsə, milli haqlarla bağlı müəyyən bir yumşalma mesajları verilsə, əlbəttə ki, birdən-birə İranın Avropa standartlarında demokratik dövlət olacağını gözləmək yersiz olar. Bunların hamısı Məsud Pezeşkiyana əlavə səslər gətirə bilər. Və mən hesab edirəm ki, bu şans var. Və hazırki sorğular da göstərir ki, onun belə bir şansları var. Amma onun qabağını ala bilərlərmi? Bəli, ala bilərlər. Və İranın mühafizəkar çevrələri çox ciddi şəkildə narahat olublar, qorxuya düşüblər. Orada deməli, millətçi şovinistlər də qorxuya düşüblər, dini mühafizəkarlar da qorxuya düşüblər. Onların artıq o ənənəvi dövlət idarə etmələri əllərindən çıxa bilər. O konfrontasiya üzərində işlərini qurublar, Rusiya ilə bir yerdədirlər, Rusiya ilə şərikdirlər, Çin ilə şərikdirlər, özlərinin şəbəkəsi olar. Bax, bu çevrələrin hamısı qorxu içindədirlər. Əlbəttə ki, biz sabah daha aydın olacaq nəticələr, ondan sonraki müzakirələr daha bitkin olacaq. Amma mən öncədən onu deyə bilərəm ki, bəli, Məsud Pezeşkiyanın seçilmə şansları var və bu İranın ciddi şəkildə geopolitik yer dəyişməsinə gətirib çıxarda bilər. Bizim coğrafiyada ümumiyyətlə dəngələri dəyişə bilər, hətta dünyada dəngələri dəyişə bilər. İran kifayət qədər önəmli dövlətdir. Biz nədə maraqlıyıq? Biz qonşuyuq və indi bu seçki kampaniyası çox aydın şəkildə göstərdi ki, İran əhalisinin xeyli hissəsi yenə vilayətiyə istinad edək, mübahisə olmasın deyə. Vaxtilə İranın Xarici İşlər Naziri vilayəti İran əhalisinin 40%-nin türk dilində danışdığını deyirdi. Həmin o 40% böyük bir qüvvədir və bu seçki kampaniyasında əgər İran kimi böyük bir dövlətin prezidentliyə namizədi Təbrizin mitinglərində Azərbaycan oyaqdır, öz oğluna dayaqdır şüarı ilə kampaniyada təbliğ olunursa, əlbəttə ki, bu inqilabi dəyişikliklərdir. Və bizim üçün də, bizim də marağımızdadır ki, İranda milli haqlar təmin olunsun. Çünki belə bir adamın prezident seçilməsi həmin 10 milyonlarla Azərbaycanlının və digər azıqda olan xalqların hamısının milli haqlarının daha üst səviyyədə təmin olunmasına gətirib çıxardacaq, şübhəsiz ki. Belə bir adam əgər prezident olarsa, demirəm yenə bir daha deyirəm ki, söhbət bir günün içində Avropa standartlarında İranda bir demokratiya qurulmağından getmir və getməyəcək. Orada birinci şəxs, siyasəti müəyyənləşdirən şəxs ali dini liderdir. Amma hər halda prezidentin xalqdan aldığı mandatla seçilmiş prezidentin belə bir milli kimliyi, milli hüquqları orada çox genişləndirər və İranı dünya ilə konfrontasiyadan çıxardar və əslində İranı gözləyən o kataklizmlərdən İranı xilas edə bilər. İndi İran xalqı, İranın liderləri seçim edəcəklər, açıqın. Əgər o sərt mühafizəkar xətt seçiləcəksə, hansı ki, yer gəlmişəm, bax, burada bir neçə kəlmə mən deməliyəm. Azərbaycan hakimiyyətinin rejimin iç üzü çıxır ortalığa. Bir neçə ay bundan qabaq, bir il bundan qabaq İlham Əliyevi 40 milyonluq Azərbaycanın Azərbaycanlının lideri kimi təbliğ edirdilər. Böyük millətçi obrazı yaradırdılar İlham Əliyevdən. İndi həmin yandaşlar Məsud Pezeşkiyana qarşı kampaniya aparırlar. Baxın, Azərbaycan oyaqdır, öz oğluna dayaqdır şüarı ilə kampaniya aparan oğula qarşı, namizədə qarşı çirkin kampaniya aparırlar ki, İranın dövlət maraqları sənə nə var İranın dövlət marağından? Hardan çıxdı o İranın dövlət marağı ki, Səid Cəlilidən yanadır, mühafizəkar xəttdən yanadır. Çünki İranla Rusiya bir olmalıdır. Biz onların böyrünə sığınıb, burada tək adam hakimiyyətini qorumalıyıq. Baxın, bunların maskası düşdü, hökumət yandaşları belə bir çirkin kampaniya apardılar. Ona görə də bunlar bir daha o millətçi maskasını taxmaq istəsələr, onları
salmaq lazımdır o maskaları üzərindən. Bilin ki, bu adamların bir ideolojisi var. Şəxsi varlanmaq, hakimiyyət pərəslik, hakimiyyəti əbədi əldə saxlamaq. Başqa heç bir ideolojiləri yoxdur. O, Türk Birliyi də, Vahid Azərbaycanda, 40 milyonluq xalq söhbəti də, nə bilim, qərbə qarşı ənənəvi dəyərlər söhbəti, İslamofob, Türkofob, bütün bu söhbətlərin hamısı yalandır, saxtadır, bir məqsədə xidmət edir ki, Azərbaycandakı tək adam hakimiyyəti qorunub saxlansın. Əslində isə İranın gerçək milli maraqları nə tələb edir? İran dünya ilə bu konfrontasiyadan çıxsın, yayınsın bu konfrontasiyadan və üzü sulu şəkildə bu sanksiyalardan xilas olub dünyaya inteqrasiya olunsun. İnsan haqlarını bəlli ölçüdə öz ölkəsində bərqərar eləsin, xarici sərmayələrə qapılar açılsın, İran deməli embargolardan qurtarsın, sosial-iqtisadi inkişaf yaransın, islahat olsun, insanlar nəfəs alsınlar, asılmasınlar, qadınlara divan tutulmasın, gənclərə divan tutulmasın, miting eləmək cinayət sayılmasın. Budur İranın dövlət marağı. Bəli, dünyada haqdan yana, gücdən yana olanların yox, haqdan yana olanların yanında olsun İran. Bu da İranın dövlət marağı və nəhayət bizim də milli marağımız İranın məhz belə bir progressiv dövlətə çevrilməsidir. Dünya ilə konfrontasiya gedən, nüvə silahı yaradan və ya yaratmaq istədiyinə görə vurulan dövlət olmağı yox, bizim dövlət marağımız tələb edir ki, İran açılıma geçsin, hər kəsin milli hüquqları təmin olunsun, insan haqları təmin olunsun, sabitlik və inkişaf olsun. Budur bizim milli maraqlarımız. Bunu tələb edir bizim milli maraqlarımız.